Ümumdünya Səhiyyə Təşkilatının verdiyi məlumata görə dünyada 570 milyondan artıq qadın anemiyadan əziyyət çəkir. Sözü gedən məsələ ölkəmizdən də yan keçməyib. Son dövrlərdə ölkəmizdə aparılan bütün sorğularda, beynəlxalq təşkilatların yaydığı hesabatlarda ölkəmizdə də qadınlar arasındakı anemiyanın 40%-dən yuxarı həddə olduğu göstərilir. Həmçinin Dövlət Statistika Komitəsinin yaydığı məlumatlarda da göstərilir ki, 2000-ci ildə ilk dəfə anemiya diaqnozu qoyulan şəxslərin sayı 22 min olaraq göstərilsə də, 2023-cü ildə isə bu say 46 minə çatmışdı. Bu da məsələ ilə bağlı ciddi tədbirlərin görülməsini vacib edir. Xəstəliyin qarşısının alınması üçün dünyada uğurla tətbiq olunan unun dəmirlə zənginləşdirilməsi ölkəmizdə tətbiq olunacaq. Belə ki, un dəmirlə zənginləşdirilərək insanların günlük istehlak məhsulları olan çörəkdə və digər məhsullarda artıq dəmirlə zənginləşdirilmiş undan istifadə olunacaqdır ki, bu anemiya ilə bağlı məsələnin həllində çox effektiv üsuldur. Belə onu da bildirə bilərəm ki, qida məhsullarının zənginləşdirilməsi ilə bağlı qida təhlükəsi haqqında qanunda müddəaları öz əksini tapıbdır. Qanunvericilik bu çərçivədə təkmilləşdirilibdir. Son olaraq onu bildirə bilərəm ki, bu zənginləşdirmə prosesi unun və ya çörəyin qiymətinə hər hansı bir təsir göstərməyəcəkdir. Qeyd eləyək ki, qida məhsullarının zənginləşdirilməsi ölkəmiz üçün ilk belə təcrübə deyil. Daha əvvəldə duzun yodlaşdırılması prosesi həyata keçirilib.